Herkese salamlayıram. Mən Anar Usta. Yeni bir işimizi müştərimizə təhvil verdik. Manqalımız ümumilikdə 6-60 yerdə yığılıb. 4 metr arxa divarı, 2-60 sol tərəfi. Manqalımızın yanında rus pipeska var, ocaq üstü pes. Bunu həm təndir kimi istifadə etmək olur, həm də pes kimi. Qazla da işləyir, odunla da. Bunun halqalarını çıxardır. Təndirin öz xüsusi ağzı var. Öz şişləri var, xüsusi şişləri var. Bunu təndir kimi istifadə etmək olur. Təndirimizin üstündə termometri var. İçini açıb bağlamağa klapanı. Manqalımızın vaxtı vurulub. İçində oda davamlı işıq var. Mərmərlər, tökmə mərmər. Bir tərəfində moykası, bir tərəfində kaspesi. Manqalımız tam hazır vəziyyətdə.